Hər birimiz gündəlik həyatımızda diş, baş və digər bu kimi ağrılarla tez-tez rastlaşırıq. Xilas olmaq üçünsə ağrı kəsiciləri üz tuturuq. Preparatların seçimini isə çox vaxt əczaçının öhdəsinə buraxırıq. Yaxınlaşan deyir ki, bir yaxşı ağrı kəsici verin. No, onu bizim seçimimizə buraxırlar amma düzdür. Amma əslində bu düz deyil. Yəni cavab olaraq biz soruşuruq ki, hər zaman içdiyiniz dərman hansıdır? Davleniyanız varmı, şəkəriniz varmı, xəstəyə bir dərman verəndə bu məlumatları bilmək çox vacibdir. Ağrı ola bilər, daxili orqanlarda ola bilər, baş ağrısı ola bilər, ürək ağrısı ola bilər. Bu şeyləri nəzərə alaraq biz uyğun ağrı kəsicini təqdim edirik.